Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Antivirus proqramının növbəti buraxılışı yenə də efirdədir. Bugün biz sizə bir-birinin tam əksi olan iki mövzudan danışacaq. Bu bir gözəllikdir, digəri isə ağrılardır. Bunlar bir-birinə əks olsalar da, biz verilişimizdə onu birləşdirməyə çalışmışıq. Elə isə diqqətiniz bizdə olsun, verilişimiz başlayır. Hörmətli tamaşaçılar, verilişimizin bu bölümündə gözəllikdən danışacaq. Ona görə də ekran qarşısına əsasən də xanımları dəvət edirik. Verilişimizin qonağı lap yenicə açılmış Elen Klinikasının dermatokosmetologiya şöbəsinin müdürü Dr. Ceyhun Bədirovdur. Xoş gəlmişsiniz, doktor. Çox sağ olun, doktor. Mən minnətdaram ki, dəvət etmişsiniz mənə efirə. Elen klinikası yeni açılıb, sizi təbrik edirik. Açılışla bağlı artıq bu klinika fəaliyyətdədir. Hansı şöbələr var, hansı proseduralar həyata keçirilir? Ümumi bir klinikaya bir giriş verək, sonra dermatokosmetoloji şöbəsindən danışaq. Bizim klinika, qeyd etdiyiniz kimi, yeni açılmış klinikadır. Və biz çalışmışıq ki, bizim klinikada tibbin son nailiyyətləri olan bütün avadanlıq təchizatı və bütün kadr təhsilatı olsun və mən belə isə biz buna nail ola bilmişik. Klinikamızda bir sıra şöbələr var. Burada aparıcı şöbələr kimi ayrı-ayrı qeyd edilmək mümkün deyil. Çünki hər bir şöbə ayrılıqda kifayət qədər yaxşı təhsil olmuş şöbələrdir. Cərrahi şöbəmiz var, terapiya şöbəmiz var, funksional diagnostika şöbəmiz var, stomatologiya şöbəsi, dermatologiya və kosmetologiya şöbəsi, laboratoriya şöbəsi. Yəni, hər bir şeylə təhsil olmuş bir klinikadır. Hər bir prosedurla təhsil olunmuş, hər bir avadanlıq təhsil olunmuş klinika və bütün şöbələr fəaliyyət göstərir. Sadəcə, bəzi daha böyük rentgenoloji müayinələr, kompüter tomoqrafiyası və magnet rezonans tomoqrafiyası şöbələri fəaliyyət göstərmir hələlik. Bu da gələcək plana daxil olur. Daxildir, bunları da inkişaf elətdirək. İndi keçək bu gözəlliklə bağlı, dermatokosmetologiya şöbəsindən bağlı. Hansı cihazların təhsil olunmuşsunuz, hansı proseduralar həyata keçirilir, hansı qəbul qaydaları var və s. Buyurun. Bizim şöbəmiz, dermatokosmetoloji şöbəsi, mən tam məsuliyyətlə deyərdim ki, Bakıda ən gözəl kosmetoloji şöbəsi kimi demək olar. Çünki bu tək gözəlliyə aid deyil, düzdür, gözəllik birinci şərtdir və gözəlliyə nail olmaq üçün bir sıra vasitələrdən istifadə etmək lazımdır. İlk növbədə avadanlıq və kadr təchizatından. Bizim klinikamızın estetik şöbəsində avadanlıq təchizatı son model lazerlərlə və inyeksiyon preparatları təhsil olmuşdu. Bu lazer avadanlıqlarını misal gətirmək olar, bizim hal-hazırda dünya səviyyəsində olan lazerlərin hamısını misal gətirmək olar. Yəni, mən digər... Bunlarda hansı xəstəliklərlə bağlı mübarizə aparırsınız? Yəni, kosmetologiya, dermatologiyanın davamıdır. Yəni, ümumiyyətlə, kosmetoloji problemlərlə dermatologlar məşğul olmalıdır. Dermatoloji olaraq hansı xəstəliklər sonradan kosmetoloji baxıma yönəlir? Düz, yaxşı sualdır. Yəni, biz bir klinika olduğumuz üçün çalışmışıq ki, klinikamızda da dermatologu təmsil etsin. Yəni, dermatolog kosmetolog olduğu üçün və o artıq kosmetologiyanın daha yaxşı inkişaf elətmək ixtiyarına və imkanına malikdir. Yəni, dermatoloji problemləri həkim bilərsə, kosmetoloji məsələ tərəfdən də onu yaxşı müalicə edə bilər. Dermatoloji baxımdan bizim klinikamızda sızanaq xəstəliyi və ondan sonra olan ağırlaşmaların ilkin və son müalicəsi. Yəni, akne xəstəliyi. Akne xəstəliyi, bəli. Xalq arasında sızanlıq xəstəliyinin həm müalicəsi, həm ondan sonraki qalan pigment ləkələrinin, post aknələrinin, yəni çapıqların
müalicəsi həyata keçirilir. Hansı üsullarla? Bunu biz həm lazer prosedurlarını, həm də inyeksion kosmetoloji üsulları həyata keçirdirik. Bundan başqa bizim bildiyimiz kimi kosmetologiyanın son və ən böyük problemlərindən biri pigment ləkələrinin müalicəsidir. Melazma deyək. Yəni, bu melazma həm hansısa bir xəstəlikdən sonra əmələ gələ bilər, hamiləlikdən sonra yarana bilər üzdə və yaxud da ki, xüsusilə son məqamlar, son vaxtlar günəş ləkələrinin, günəşin ultrabənövşə fonunun yüksəlməsinə əlaqədar üzdə yaranan ləkələri misal gətirmək olar. Və bu ləkələrin müalicəsi üçün biz çalışmışıq ki, kifayət qədər böyük həm lazer, həm də ki, inyeksion prosedurunu istifadə etməklə bu ləkələrin müalicəsində nail ola bilək. Və mən belə hesab edirəm ki, bunu biz bacarmışıq. Və başqa hansı xəstəliklərlə bağlı və yaxud da kosmetoloji problemlərlə bağlı cihazlarla təchiz olmuşuz? Biz, bizim klinikamız eyni zamanda hamı, bütün salonlarda, kosmetik müəssisələrdə olan epilasiya aparatından istifadə edirik. Burada həm Aleksandrit lazerindən, Candela şirkətindən Aleksandrit lazerini istifadə olunur, həm də Endiak Neodym epilasiyanı istifadə olunur. Bu, dünyada məşhur fotonlu cihazı həyata keçirilir. Eyni zamanda biz həmin fotonlu cihazı neodym lazer vasitəsilə çox yaxşı və çox məsuliyyətli şəkildə kapillarların və 4 mm qədər olan venaların müalicəsini və ləğvini həyata keçirdirik. Bu, həm üzdə, həm ayaqda, həm bədənin digər nahiyyəlində həyata keçirilə bilər. Eyni zamanda biz həmin lazerlər vasitəsilə, erbium lazeri vasitəsilə həm çapıqların cilalanması məsələsini, həm yad törəmələrin götürülməsi məsələsini, həm post aknələrin, aknənin sonra çapıqların, atrofik çapıqların cilalanması məsələsini həyata keçirdirik. Bundan başqa bizim digər, yəni Azərbaycanda olmayan Endiak aparatımız var, Q-Switch Endiak aparatımız. Bu da Foton şirkətində məxsusdur. Bu Q-Switch Endiak aparatı melazmaların və ləkələrin müalicəsində geniş tətbiq olunur. Kombinə olmuş bir cihazdır. Kombinə olmuş bir cihazdır və biz bu cihazı hər üç lazerin birbaşa kombinasiyasının nəticəsindən və inyeksion preparatların istifadəsinin nəticəsində çox gözəl pigment ləkələrin müalicəsində nail ola bilirik. Bayaq dediniz, ümumiyyətlə bilirik ki, kosmetologiya, inyeksion kosmetologiya var, lazer kosmetologiyası və s. Bu inyeksion kosmetologiyayla bağlı biraz sualımı genişləndirmək istəyirəm. Hansı preparatlardan istifadə edirsiniz? O preparatların nə dərəcədə effektiv qabiliyyəti var və s. Bu haqda qısa məlumat zəhmət olsun. Mən, bizim klinikamız son yaranmış klinika olduğu üçün biz çalışmışıq ki və çalışırıq ki, bizim istifadə elədiyimiz həm lazerlər, həm inyeksion preparatlar ən keyfiyyətlisi olsun. Çünki biz bilirik ki, indiki dövrdə yəni həmişə preparatlar yaxşı olarsa, yaxşı keyfiyyətə nail olmaq olar və yaxşı keyfiyyətli müalicəyə nail olmaq olar. Və biz çalışmışıq buna riayət edirik və bu şəkildə də biz fəaliyyətimiz davam elətdiririk. Lazerlərdə və inyeksion kosmetologiyada bunlar bir-birinin ayrılmaz hissəsidir. Həm lazer inyeksion preparatlarsız, İnyeksion preparatlarsız, lazersiz bir yerdə birgə işləyə bilməz. İşləsə də çox yarımçıq və kifayət qədər keyfiyyətli müalicəyə nail olmaq mümkün deyil. Bizim bu lazerlə bərabər biz eyni zamanda səviyyəli və keyfiyyətli inyeksion preparatlarından istifadə edirik. Bu inyeksion preparatlardan bizim ən çox xoşumuza gələnlərdən biri və deyərdim ki, ən gözəl effekt verənlərdən biri Hyaluron şirkətinin preparatlarıdır. Hyaluron turşusu biz bildiyimiz kimi bütün dərinin bir bərpa edici materialıdır, hyaluron turşusu. Və bu turşunu zaman keçirsə, vaxt keçirsə, dəridə azalması, dərinin cavanlaşmasının itirilməsi, qocalması, qırışların əmələ gəlməsi, batıqların və dərinin sallanması prosedurunu gətirib çıxara bilir məsələsinə. Yəni, dəri qocalır. Bunu... Yəni, itki olur. Hyaluronun özünün təbii şəkildə olması və sonradan bunun itməsi baş verir, yaşlanana qədər. Yaşlanana qədər bu itir və o zamanda hyaluron turşusu da öz ətrafında maya yığdığı üçün, su yığdığı üçün dərinin nəmli itir, turqur itir və o səviyyədə dəri qocalır. Elastikliyi itir, bəli. Və bu elastikliyi və bu qocalığı bərpa eləmək üçün, cavanlığı nisbətən gətirmək üçün biz hyaluron turşusunun preparatlarını istifadə edirik. Bunlar həm mezopreparatlar şəklində, həm biorevitalizantlar, həm də dolğular şəklində olur. Eyni zamanda son dövrlərdə bunların meza rollerlər istifadə olunur. Yəni, xüsusi rolik
şəkildə iynələr vasitəsilə üzə yerdilməsi və ən sadə üsulu maskalardan istifadə olunur. Hialuron turşusu maskalardan istifadə olunur. Yəni bu və ya digər şəkildə dəriyə daha təmas eləməsi üçün bu inyeksiyalardan istifadə olunur. Baxıram ki, xeyli bura məhsullar gətirmisiniz və bu məhsullar hialuron xüsusiyyətinin məhsullarıdır. Bunlar haqqında nə deyə bilərsiniz? Nədir bunlar? İnsanlar bunu necə elə bilərlər? Harda vurdura bilərlər? Necə ola bilər? Bu haqda qısa məlumat verin zəmin. Bu hialuron şirkətinin məhsulları deməli adından bəlkə də hamı bilər, hialuron turşusu tərkiblidir. Yəni, bu hialuron şirkətinin məhsullarının digər hialuron turşusundan fərqi ondadır ki, əsas fərqi ondadır ki və yeganə fərqi ondadır ki, bunların içində hialuron turşusu var. Lakin sadəcə natrium suksinat şəklində birləşmədən ibarətdir. Bu natrium suksinatın fərqi nədədir? Yəni, hialuron turşusu bildiyimiz kimi maya yığdığı üçün dəridə cavanlaşma prosesi yerinə yetirir və nəmləndirmə prosesini yerinə yetirir. Amma natrium suksinat digər məsələləri stimulasiya edir. İlk növbədə dərinin remodelləşməsini, yəni dəridə ilk növbədə qan dövranı bərpa edir, dəridə sərbəst radikalların azaldılmasına nail olur və eyni zamanda elastin və kolagenin sintezini aktivləşdirir. Yəni dərinin öz hüceyrələrinin inkişafına sürətlə təsir edir. Bəli, öz hüceyrələrinin və öz liflərinin inkişafına kömək edir və bu əsas fərq hialuron şirkətinin mezo preparatlarının və biorevitalizantlarını digər şirkətlərin məhsullarına fərqləndirir. Və daha özəl edir. Özəl edir. Yəni o suksinat natri, yəni natri suksinatın bundan başqa hansı özəllikləri var? Bu hansı dərinin başqa bir, yəni effektli görkəmindən başqa, yəni hialuron bilirik ki, dərinin müəyyən dərəcədə dolğunluq qabiliyyətini artırır. Və suksinat natri orqanizmə ümumi bir ziyanlı bir təsiri var mı? Biz bu məsələni öz suksinat natrinin hialuronla birləşməsini öz prosedurlarımızda sınamışıq. Biz bu xüsusilə dediyim kimi estetik kosmetologiyanın son estetik kosmetologiyanın ən çətin problemlərindən biri olan melazmaların və pigment ləkələrinin müalicəsində istifadə etmişik. Əlbəttə ki, lazer prosedurlarının kombinə olunmuş şəkildə və natrium suksinatın hialuronla birləşməsi həmin pigment ləkələrinin müalicəsində özəl bir rolu var. İtməsində özəl rolu var. Bəli. Və çox gözəl nəticələr verir. Bunu tək mən yox, bütün dünya kosmetologlar təsdiq edə bilər. Aha. İndi burada bir məhsullara baxıram. Məsələn, bax burada var hialuronun tutaq ki, 1.1, 1.8, 2.2. Bunları əlbəttə biz də istifadə edirik. Bunlar haqqında bir məlumat verin zəhmət olmasa. Bunlar insanlar necə ayırd edirsiniz? İnsanlara hansı parametrlərə uyğun bu faiz dərəcələrini redermalizasiya edirsiniz? Burada bizim preparatlardan müxtəlif cür preparatlar və bunlar öz qatılıq tərkibinə görə və effektivinə görə fərqlənir. Yəni, üç qrupa bölmək mümkündür. İlk növbədə maskalar misal gətirmələr və bu qutularda olan maskalar həmin hialuron turşusunun natrium suksinatla birləşməsindən ibarət olan və yaradılmış maskalardır. Bu maskanı biz açaq görə insanlara göstərək. Belə bir maskalardır, hə? Yəqin ki, bu maskaları necə istifadə etmədilər insanlar? Siz əldə tutunan görürsünüz ki, kifayət qədər ağırlığı var maskanın. Yəni, bu maskanın daxilində olan hialuron turşulu gel, bu hansısa prosedurdan sonra kosmetolog həmin pasiyentin üzünə həmin maskanı istifadə edərsə... İnsanlar bunu sərbəst şəkildə istifadə edə bilərmə? Sərbəst istifadə edə bilər və prosedurdan sonra da istifadə etmiyorlar. Yəni, onun evə də təyinat vermək olar. Bəli, bəli. Bəli, həqiqətən elədir. Çox asan və gözəl nəticələr eləmək üçün... Hansı nəticə ala bilər insanlar? Yəni, xanımlar hansı dəyişiklik hiss edəcəklər bunu istifadə etdikdə? İlk növbədə dəri nəmlənir, dərinin pigment ləkələri ağarır. Əlbəttə ki, bu ləkələr bir dəfə getmir. Müalicə baxımından deyil, bu dərini müvəqqəti cavanlaşdırmaq və dərini müvəqqəti təravətləndirmək məqsəd daşıyır. Və hər bir xanım, hər bir bəy lazım olarsa, bundan rahat istifadə edə bilər, ev şəraitində istifadə edə bilər və hətta bu estetik mərkəzlərdə də bundan istifadə eləmək olar. Yəni, bunu insanlar ev şəraitində də istifadə edə bilərlər, yəni klinikalarda da heç bir problem olmadan... Heç bir problem yoxdur. Yəni, burada əlavə təsirləri də olmur, çünki demək olar ki, olmur. Düz biz bildiyimiz kimi tibdə 100% hər şey təminatı yoxdur. Əlavə təsir olmamasının əsas səbəbi ondan ibarət olur ki, hialuron turşusu dəridə sərbəst və dərinin bir tərkib hissəsi olduğu üçün hialuron turşusunun dəriyə allergik reaksiya verməyə çox nadir hallar müşahidə olunur. Yəni, dəriyə sanki təravət verir, dərini canlandırır, dərini nəmləndirir, effektli olaraq nəticə verir və bu maskaları ən gözəl, ən birinci xüsusiyyəti ondan ibarətdir ki, təhlükəsiz şəkildə insanlar ev şəraitində istifadə edə bilər. İstifadə edə bilərlər. Başa düşdük. Hörmətli xanımlar,
Gördüyümüz bu maskalar ki, bizim Ceyhun doktor bizə təqdimat edib, bu maskaları qorxmadan, çəkinmədən, ziyafətə getdikdə, hər hansı tədbirə getdikdə, hər hansı toya getdikdə belə qorxmadan, çəkinmədən istifadə edə bilərlər. Artıq bunu istifadə etdikdə heç bir tonal kremə, heç bir hər hansı bir digər vasitələrə, yəni kamuflaj edən bir vasitələrə ehtiyac olmayacaq və siz toyda həqiqətən də çox qəşəng və təravətli görsənəcəksiniz. Və bu Gyaluron turşusunda, ümumiyyətlə bu maskanın da çox qəribə və gözəl adı var. Adı Wow maskadır. Bu Wow maska, yəni həqiqətən də adından göründüyü kimi birbaşa təəccübləndirən bir maska. Elə deyim, Ceyhun? Bəli. Bu belə. Sonra mən görürəm, başqa qutular da var burada. Yəni, bu haqqında da məlumat verək tamaşaçılarımıza. Nədir bunlar? Bunları kim eləməlidir və hansı bir perfoskin haqqında istərdim ki? Mən istərdim bir sıra məlumat perfoskin haqqında verim. Perfoskin daha bir nisbətən, maskaya nisbətən travmatik olan bir üsuldur. Hı-hı. Yəni perfoskin daxilində yəni bunu tibb işçisi etməlidir. Yəni bu tibb işçisi olmalıdır. Dermatokosmetoloq etməlidir. Bəli, kosmetoloq tərəfindən yerinə yetirən prosedur olmalıdır. Hı-hı. Burada açın biz göstərin doktor, açın göstərin. Nə olmuş şeydir? Şəklindən də bildiyimiz kimi və daxilindəki iki hər qutuda başqa-başqa mezorollerlər var. Roller var. Bir qutun içərisində rollerdir, digər qutuda həmin Hı-hı. preparat. Yəni bunu biz asan görə bilərik. Aha. Bu preparat özüdür. Hı-hı. Bu da hyaluron turşusunun hazır natrium suksinatla birləşməsi, bəli, kombinolunmuş bir preparatdır. Bu Aha. da mezorollerdir. Bu diqqətlə baxsaq görək ki, mezorollerin qabaq hissəsində iynələr var. Hı-hı. Xırda iynələr 2 mm uzunluğunda iynələrdir. Həmin preparat bu mezorollerin içərisinə daxil olunur və üzərindəki olan xüsusi düyməcik vasitəsilə Hı-hı. və mezorollerin üzdə yeridilməsi, gəzdirilməsi vasitəsilə eyni zamanda həm üzü stimulyasiya olunur, həm iynələr vasitəsilə və həmin iynələrdən yəni preparat iynənin təsirindən qan dövranı yaxşılaşır, bəli, redermalizasiya gedir, yerinin təzələnməsi və eyni zamanda həmin natrium suksinatla birləşmiş olan hyaluron turşusu dərə yeridilir. Hansı hallarda istifadəsi göstərişdir bunun? Bu dəri quruluğu olan hallarda. Eyni zamanda pigment ləkələri olan hallarda. Hı-hı. dərinin təravətləndirməsi imkanı olduğu halda və xırdı qırışlarının götürülməsi halında istifadə edilə bilər. Yəni, preparat dərini nəmləndirdiyi üçün nəmlənmə ehtiyacı olan istənilən halda istifadə oluna bilər. Aha. Yəni, bunu belə desək, sertifikatlaşmış mütəxəssis tərəfindən aparılması daha məqsəd uyğundur. Daha Çünki preparatın istifadəsindən əvvəl üz keyləşdirilməlidir, xüsusi krem vasitəsilə. Və bu kremlər ağrı olur mu? Aptek şəraitində əczaçılar satılmır. Olmaz məncə. Ağrı çox cüzi olur. Yəni, kremlə, kifayət qədər normal kremlə, anesteziya olmuş kremlə istifadə olunsa, ağır olmur. Ceyhun doktor, üzr istəyirəm. Qısa fasiləmiz var. Sözünüzü kəsməli olacağım. Reklamlarla ayrılmalıyıq. Bu, ümumiyyətlə, hansı templərdə aparılmalıdır? Hansı, neçə vaxtdan bir olmalıdır bu proseduralar? Yəni, bildiyimiz kimi, biz həkim kimi istifadə etdiyimiz, xəstələrlə işlədiyimiz üçün, pasiyentlərlə işlədiyimiz üçün hər bir preparat, hər bir xəstədə individual təsir edir. Adətən bu preparatın istifadəsi 2 həftədən bir, 4 həftədən bir istifadə olunsa kifayət edər. Bəzən pasiyentlər həkimə deyir ki, mənə bu preparat istifadənin 2 ay məni kifayət edir və 2 ay özüm təravətli qalır. Həmin şəxslər 2 aydan bir istifadə eləyə bilər həmin preparatlardan. Çünki onlarda metabolizm prosesi, maddələr mübadiləsi zəif getdiyi üçün, hyaluron turu daha gec sorulur. Daha gec sorulduğu üçün effekti daha çox qalır. O halda onlar 2 aydan bir istifadə edə bilər. Və bunun heç bir məhdudiyyət yoxdur. Hansı aylarda, yayda və yaxud qışda? Ümumiyyətlə... Məhdudiyyət yoxdur, amma biz bildiyimiz yay fəslində daha çox dəri quruduğu üçün və nəmliyə daha çox ehtiyac olduğu üçün yay fəslində istifadəsi daha yaxşı olar. Qabaqdan yay gəlir deyə məhsullar daha yaxşı efektdir. Çox asanlıq istifadə edilir və çox yaxşı nəticələr əldə edə bilərlər. Və burada bir də məhsul görürəm, həmin o uzun müddətli qalıcı effekti qabiliyyətlə malik olan XL Reshape mən görürəm burada. Bu haqda nə deyə bilərsiniz? Məsələn, dolğular barəsində, fillerlər barəsində nə deyə bilərsiniz? Bunun və üstün cəhətləri nədir? XL Reshape hyaluron turşusunun natrium suksinatla hyaluron turşusunun kifayət qədər qatılıqlı olan və optimal qatılığı olan bir dolğusudur. Burada hyaluron turşusu optimal dozada təmsil olunub və bundan artıq dozada daha artıq qatılıqda hyaluron turşusu öz effektivliyini itirir. Və sanki implant kimi istifadə olunur və bu onun cavanlaşdırıcı funksiyasına nail olmasına mane olur.
Biz dolğu vurduqca istifadə etdikdə bir sıra nəticələr gəlib çıxa bilər. İlk növbədə dolğulardan biz istifadə edirik. Dəridə olan defektlərin bərpası. Əgər dəridə olan hansı nahiyyə çökəklik varsa, hansı qırış varsa onu götürmək. Yəni və bununla uzun müddətli effekt əldə etmək olur. Bir ildən artıq effekt əldə etmək mümkündür. Və biz bu dermatoloji problemlərin müalicəsində istifadə edirik. Yəni kosmetologiya dermatologiyadan ayrı olmadığı üçün və bu bunları uzlaşdıra bilsək, çox yaxşı nəticələr əldə etmək mümkündür. Baxımlı xanım olmaq üçün, baxımlı olmaq üçün gərək bu mütəmadə olaraq bu proseduralardan keçmək lazımdır. Mən belə başa düşdüm. Baxımlı xanım olmaq üçün ilk növbədə genetik həmin xanımın gözəlliyi olmalıdır. Yəni quyuya nə qədər su töksən də quyu sul olmaz. Amma bu prosedural hamısı müəyyən yaş dövründən sonra hər bir xanımda üzündə dəyişiklik getdiyi üçün və xanımlar buna istifadə eləməlidir. Və bunlar onu vacib görür. Quyunun müvəqqəti sulandırmaq üçün də cəhəndədir. Müvəqqəti sulandırmaq üçün və həmin xanımlar daima bizim yanımıza gəlib gedirlər. İndi bir şey də, mən həmişə sual istərdim ki, verəm və siz tərəfindən cavab alam. Ümumiyyətlə, bu preparatın XLR Shape və ümumiyyətlə bu hyaluronla sükstant natrinin bir yerdə istifadə olunması və xanımların o proseduralara vaxtaşırı gəlməsinə təsir edir, aydın məsələdir. Və fərq nədədir? Başqa hyaluronlardan fərqli olaraq demişsiniz, bir də istərim təkrar eləsiniz ki, bu fillerlərin, bu dolğuların başqa fillerlərdən, hyaluronlardan fərqi nədədir, əsas nüans? Yəni, dolğuların biz bildiyimiz ilk növbədə bunun əsas təsiri dolğu effekti yaratmaq. Yəni, dərinin hansısını ayırsan dəri altı yeritməklə defekti aradan qaldırmaqdır. Bu dolğular müxtəlif qatlıqda olduğu üçün XLR Shape-in fərqi ondadır ki, dolğunun konsentrasiyası, hyaluron turusunun konsentrasiyası optimal dozadır və bu konsentrasiya, belə konsentrasiya dolğu yerindən də dolğu effektinə əlavə dərinin cavanlaşma effekti gedir. Yəni bu dolğu tədricən bir il müddətində özündən, öz ətrafında maye yığdığı və topladığı üçün dərinin nəmləndirmə xüsusiyyətinə gətirib çıxarır. Və eyni zamanda bu nəmləndirmə əlavə dərinin daxilində olan kollagen və elastik liflərin stimulyasiyasını və bərpasını gətirib çıxarır. Və eyni zamanda endogen hyaluron turşusunun sintezinə köməkdir. Substant natrinin hesabına. Bəs bunun ümumiyyətlə vaxt olaraq nə qədər effektli dərəcəsi var? XLR Shape dolğu kimi azı bir il effektliyi qalır. Azı bir il. Amma bu xanımlar, xanımlarımızın çox gözəl bir sualı var. Deyir, bir il effekt qalır, bir ilə kimi dayanır effekt və bir ildən sonra birbaşa itirmi? Bu belə olmur. Bir ilə kimi onun dəridə miqdarı saxlanır, amma bir il müddətini tədricən sorulur. Tədricən sorulur. Hətta bir ildən sonra da müəyyən dərəcədə qalır. Müəyyən dərəcədə qalır və bir ildən sonra bəzi xanımlar və çox xanımlar ən əsas, ən gözəl sualı odur ki, olurmu ki, bu preparat istifadə edəndən sonra bir il keçəndə üzüm lap pis olsun, indikindən pis olsun. Onu tam əmin ola bilərlər ki, preparatın təsiri keçsə belə, bir ildən sonra keçsə belə, onların üzünün vəziyyəti və təravətli dərəcəsi əvvəlki prosedurdan yaxşı olacaq. Çünki həmin preparatlar, hyaluron turşusu və natrium suksinat digər kollagen elastik lifləri və hyaluron turşusu sintezini aktivləşdirdiyi üçün və sərbəst radikalları blokad etdiyi üçün dərinin vəziyyəti daha yaxşı olur. Mən görürəm, Ceyn doktor, bax burada artıq tam steril şəraitdə paketlənmiş belə bir içində də 2 dənə iynəsi olan 1 qramdan da artıq məhsulu olan bir dolğudur və bu dolğuların başqa dolğudan fərqi ondadır ki, bunların içində belə bir kitabçaları var və bu kitabçalar belə desək ki, bu insanların tam olaraq yaddaş kitabçası kimi bir individual bir xarakterə malikdir. Və burada bir yenə də sual meydana çıxır. Ümumiyyətlə, Hyalual firmasının, Hyalual preparatlarının başqa preparatlardan üstün cəhətləri və burada digər məhsullar haqqında məlumat vermək istəyirdim. Deməli, Hyalual şirkətinin məhsulların keyfiyyətini bilmək üçün bir şey qeyd etmək lazımdır ki, Hyalual şirkəti Avropanın və Amerikanın bir sıra ölkələrində zavodlarına təchiz olunmuşdur. Biz bildiyimiz kimi estetik gözəlliyin vətəni İtaliyadır və İtaliyada Hyalual şirkətinin zavodu var. Və orada istehsal orada da başlayır. İstehsal orada da gedir, Ukraynada gedir və Hyalual şirkətinin İsveçrədə, Amerikada və digər ölkələrdə bazaları var. Yəni, bu onu göstərək ki, Hyalual şirkəti necə də kifayət qədər öz işinə keyfiyyətlə yanaşan və məsuliyyətlə yanaşan bir şirkətdir və beynəlxalq səviyyədə lisensiyalara malikdir.
Qısaca olaraq Ceyhun doktor, çox üzr istəyirəm. Gündəlik burada, yəni ingiliscə oxudum, daily. Bu haqqında qısa məlumat verin. Çünki bunun da özünün üstün cəhətləri var. Hansı ki, gündəlik istifadədə xanımlar bunu istifadə edə bilərlər. Buyurun, bu haqqında qısa bir məlumat verin doktor. Buyurun. Bu Hyalol şirkətinin Daily Deluxe adlı spreyi var. Bu sprey hər bir xanıma tövsiyə olunur. Hər bir prosedurdan sonra, makyaj siləndən sonra, axşam makyaj siləndən sonra dərinə qulluq vasitəsi kimi, gündəlik vasitə kimi istifadə oluna bilər. Bu da dərini təravətləndirir, dərinin strukturunu yaxşılaşdırır və tam əmin ola bilərlər ki, əczaçxanalardan, apteklərdən aldıqları toniklərdən, losyonlardan qat-qat keyfiyyətli və sertifikatlaşmış bir maldır. Və bunun istifadəsi onların özlərinin dərisinin kifayət qədər təravət saxlanmasına kömək edəcək. Çox sağ olun, Ceyhun doktor. Gəlişiniz üçün, belə ətraflı məlumat üçün, bu məhsulları bizim xanımlarımıza tanıtdığımız üçün. Bilirsiniz, həqiqətən də hürmətli xanımlar, öz başına gedib hər hansı salonlarda proseduralardan keçmək, apteklərdən müxtəlif lazımlı, lazımsız dərmanları alıb üzə istifadə eləmək, eyni zamanda tanınmamış yerdən, sertifikatı bilinməmiş, metroların ağzından və yaxud müxtəlif bazarlardan krem adı ilə istifadə etdiyiniz bu məhsulların təhlükəsini bilsəydiniz, bunu etməzdiniz. Ona görə diqqətli olun, çünki bu məhsulları hər birinin özünün sertifikatı və özünün keyfiyyət dərəcəsi olmalıdır. Mən qısaca bir qeyd etmək istəyirəm ki, mən tövsiyə edərdim bütün xanımlara ki, bu salonlarda, küçələrdə, metron qarşısında siz qeyd etdiyiniz kimi vasitələrini istifadə eləməsinlər. Çünki mən əmin edirəm ki, onların aldığı və patentləşməmiş və tərkibi məlum olmayan və o qiymətə kifayət qədər yaxşı və tibbi preparatı əldə etmək mümkündür. Yenə də sizə təşəkkür edirəm. Qonağımız bilirsiniz, hörmətli tamaşaçılar, Elen Klinikasının dermatokosmetoloji şöbəsinin müdürü Ceyhun doktor Bədirov idi. Çox sağ olun gəlişiniz üçün, ətraflı məlumat üçün. Sağ olun. Minnətdaram. Hörmətli tamaşaçılar, verilişimizin bu bölümündə sizi çox maraqlandıran bir mövzuya toxunacaq. Bu ağrılardır. Hansı ağrılardan danışacaq, bunun sujetimizdən biləcəksiniz. Müsahibimiz isə həmiş olduğu kimi həkim, alqoloq Zülfüqar Yusifovdur. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Asosiasiyasının üzvü EOLAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusifovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Bugün biz sizə fasiyyət oynaqların problemlərindən danışacaq. Xüsusən bel nahiyyəsində olan fasiyyət oynaq ağrılarından. Əvvəlki çıxışlarımızda da məlumat vermişik ki, bel ağrıları həddən artıq çox səbəblərdən baş verir və xalq arasında bu ağrıların yayılmasına görə daha çox fəqərə diski yırtıqlarından qaynaqlanan ağrılar, qırıca kimi tanınan ağrılar daha çox qəbul olunmuşdur. Ancaq qeyd etmək istəyərdim ki, beldə olan ağrılar tək bu fəqərə diski yırtıqlarına deyil, onurğanı təşkiləyən digər komponentlərə də bağlı olur və bu ağrıların da fərqli şəkildə diaqnostikası və müalicəsi vardır. Təbii ki, bu prosesə fərqli yanaşdıqda, düzgün diaqnoz qoyulmadıqca bu ağrıların da düzgün doğru müalicəsi aparıla bilmir. Bu fasiyyət oynaqların ağrıları haqqında məlumat vermək üçün qısaca mən onurğanın quruluşu haqqında məlumat vermək istəyərdim. Bildiyiniz kimi onurğa bir-birinin üzərində yerləşmiş 33-34 ədəd fəqərlərdən ibarətdir. Bu fəqərlərdən xüsusən bel şöbəsini götürsə, bel şöbəsində 5 fəqərə yerləşir. Və bu fəqərlər quruluşsa, əslində burada gördüyünüz kimi, burada görürük biz tin çıxıntılar, burada görürük fəqərlərin cismi, fasiyyət oynaqlar və s. Amma bu fəqərlərin bir-birinin üzərində yerləşməsi təkcə fəqərə arası disklərlə şərtlənmir. Bu fəqərlər əslində 3 komponentlə bir-birinə birləşirlər. Bunlardan biri fəqər arası disklərdir, mərkəzdə gördüyünüz hissə hansı ki, bunlardan ikisi isə
Hər iki yan tərəflərdə olan fasiyyət oynaqlardır. Bizim onurğamızın hərəkəti, önə hərəkəti, arxaya hərəkəti, yanlara hərəkəti, rotasyon hərəkətlə burulma hərəkətləri hamısı əslində bu oynaqların, fasiyyət oynaqların sayəsində mümkün olur. Fasiyyət oynaqların sayəsində baş verən hərəkətlər təbii ki, bu oynaqların özünün sinavial oynaqlar olması ilə də şərtlənir. Bu oynaqlar sadə birləşmiş oynaqlar deyillər. Bunlar sinavial oynaqlardır. Bunların sinavial mayesi var təxminən tərkibində 1-1.5 mm qədər. Sinavial kapsula var və gördüyümüz deyək ki, biz bir diz oynağını tanıyırıqsa bir böyük diz oynağın. Bu oynaq da onun kiçik bir variantıdır və fəqərələri bir-biri ilə birləşdirir, hərəki şəkildə birləşdirir. Ancaq çox təəssüflər olsun ki, ümumiyyətlə bel ağrılarından söhbət edərkən biz fasiyyət oynaqların probleminə az-az rast gəlirik. Məlumatın az olması bu barədə həm diaqnostik yanaşmanı bir qədər belə deyək, xəsis şəkildə ortaya qoymağa vadar eləyir və təbii ki, diaqnostik yanaşmada da fasiyyət oynaq problemi önə çıxmayıbsa, bunun müalicəsindən də danışmaq yetsiz olur və beləliklə də pasiyent öz həqiqi diaqnozunu tapmadan yanlış müalicə alır və ağrılarla davam edir. Ümumiyyətlə, fasiyyət oynaq ağrıları dedikdə, hansı cürə ağrıları nəzərdə tutulur? Fasiyyət oynaq ağrıları ümumən daha çox bel bölgəsində lokalizasiya olan ağrılardır. Məsələn, ağrılar vardır ki, bundan əvvəlki çıxışlarda qeyd elədik biz, ayağa, aşağı ətraflara yayılan, barmaqlara qədər yayılan ağrılar. Bunlar adətən radikulyar ağrılar adlanır, beldə sinirin sıxılmasından. Ancaq fasiyyət oynaq ağrılarında isə ağrının lokalizasiyası daha çox bel bölgəsində olur. Və beldən bəzi hallarda dizə qədər yayıla bilər, budun arxa səthi ilə və ön səthi ilə dizə qədər yayıla bilər bu ağrılar. Bu ağrılar nə şəkildə baş verir? Bəzən görürsünüz ki, ayda bir neçə dəfə insanlar xalq arasında belə deyir, bel tutmasından əziyyət çəkirlər, dura bilmirlər oturduqları yerlərdən və yaxud əyilirlər, qalxa bilmirlər. Məhz bu hərəkətlərə cavab verən oynaqlar dediyimiz bu fasiyyət oynaqlardır ki, bunların da problemləri nəticəsində tutqunluq yaranır. Burada hansı problemlər meydana çıxa bilir? Burada meydana çıxan problemlər həmin oynaqların artrozu ola bilir, yəni xalq arasında duzlaşma deyilən problem ola bilir, həmin oynaqların iltihabi problemləri ola bilir və bunun nəticəsində də əlbəttə ki, bu oynaqlar öhdəsinə düşən funksiyanı yetərincə yerinə yetirə bilmirlər. Bəs bu xəstəliyin diaqnostikasında nələrdən istifadə eləməliyik biz? Əvvəla dediyimiz kimi, xəstənin ağrılar haqqında məlumatın toplanması çox vacibdir. Bu ağrılar oturanda qalxmağın çətin olması, önə əyiləndə düzəlməyin çətin olması, arxaya əyilmə hərəkətinin çox çətin olması və həddən artıq ağrılı olması, uzun müddət ayaq üstə durarkən beldə ağrıların olması, bütün bunlar əslində fasiyyət oynaqda olan problemlərdən, degenerativ problemlərdən xəbər verir. Əgər bu oynaqlarda həm də yanaşı iltihabı problemlər varsa, onda bu xəstələr həm də sakitlik vəziyyətində uzanarkən, dincələrkən, gecə ağrıları hiss etməyə başlayırlar ki, bunlar da anamnestik olaraq, deməli, sorğu olaraq bir bilgi verir. Bundan sonra gəlir artıq, təbii ki, radioloji müayinələr, bunlardan artıq rentgen, kompüter tomografiya, maqnitorezonans tomografiya üsulları imkan verir ki, məhz fasiyyət oynaqlardakı həmin dediyimiz degenerativ prosesləri görək. Əgər biz normalda MRT görüntüsündə deyək ki, fasiyyət oynaqları açıq görürüksə, normal oynaq yarığı ilə, oynaq başlığı ilə, sinavial maye ilə, təbii ki, burada artroz prosesi olanda artıq o oynaq səthlərinin hamarlığının itməsi, sinavial mayenin olması, olmaması, buradakı degenerativ dəyişiklər, nahamar görüntülər, bunlar hamısı fasiyyət oynaqlarda gedən proseslərin deməli təzahürüdür. Bəs bu xəstəlik varsa, onda müalicə hansı üsullarla aparılmalıdır? Biz hansı metodlara müraciət eləməliyik? Əlbəttə ki, fasiyyət oynaqların artrozu varsa, artıq fərqli üsullarla xəstənin müalicə olunması lazımdır. Klassik olaraq yanaşsaq, ilkin ağrılarda müəyyən dərmanlardan istifadə etmək mümkündür. Bunlara qeyri-steroidlar, meroleksantlar və s. aiddir. Əgər dərmanlar kömək eləmirsə,
Növbəti addım fizioterapevtik üsullarla bir qədər müalicəyə dəstək verməkdir. Bu üsullar amma kömək etmədikdə isə köməyimizə gələn yalnız və yalnız invaziv müalicə üsullarıdır. Əgər tutaq ki, bir fəqərə diski yırtığı varsa, orada da invaziv müalicə üsullarından bir istifadə edirik. Amma alternativ olaraq bəzi hallarda cərrahi müdaxilə lazım olur. Ancaq fasiyyat oynaq problemlərində problemin cərrahi həlli demək olar ki, yoxdur. Problemə yanaşma ancaq fizioterapevtik, medikamentoz və bunlar kömək eləmədiksə isə ağrı müalicəsi yolu ilədir. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EOLAR TT sertifikatına malik invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Ağrı müalicəsi yolu ilə fasiyyət oynaq problemlərinin həllində bir neçə mərhələ vardır. Əvvəla, bu fasiyyət oynaqlardan ağrının qaynaqlanmasını diaqnostik olaraq təsdiqləmək üçün lazım olan çox vacib şərtlərdən biri fasiyyət oynaqlara diaqnostik blokların edilməsidir. Bunun üçün qeyd etməliyəm ki, fasiyyət oynaqlara birbaşa həm fasiyyət oynaq içərisinə müdaxilə eləmək mümkündür. Dediyimiz kimi, bu sinavial oynaqdır. Müəyyən dərman maddələri vurmaq olar. İkinci üsul isə bundan ibarətdir ki, fasiyyət oynaqları innervasiya edən sinirlər vardır. Həmin sinirləri blok eləmək. Fasiyyət oynaqlar innervasiyası barədə qısaca nəyi demək istəyərdim? Bu oynaqlar hər zaman deməli sinir kökündən ayrılan arxa sinir kökündən ayrılan medial şaxələr vardır. Bu şaxələr vasitəsilə innervasiya olur. Və burada şərt ondan ibarətdir ki, hər bir fasiyyət oynaq özündən ayrılan, özünü təhsil edən sinir kökündən ayrılan, spinal sinir kökündən, onurğa beyni sinir kökündən gedir söhbət, sinirdən ayrılan və özündən yuxarıdakı fəqərədən çıxan sinirdən ayrılan medial şaxə vasitəsilə innervasiya olur. Ona görə də fasiyyət oynaqların problemlərində blok edərkən hər bir fəqərənin həm özünü, həm də ondan yuxarıdakı fəqərəni blok etmək çox vacibdir. Əgər bura yerdilmiş preparatın təsiri nəticəsində bel ağrıları qısa müddətli olsa belə tamamilə keçmişdirsə, deməli biz radioloji görüntülərlə, sorğularla aldığımız nəticəni bir daha təsdiqləmiş olduq. Bundan sonra hansı mərhələ gəlir? Bundan sonra gələn mərhələ təbii ki, radiofrekansla aparılan müalicədir. Radiofrekansla aparılan müalicə məhz fasiyyət oynaqlardan ağrı hissini götürən bu iç şaxələrin, medial şaxələrin uclarının ləğv olunmasıdır. Əgər bizim deyək ki, ağrı hissini biz toxunduqda, bir isti bir şeyə toxunduqda, kəsici bir şeyə toxunduqda, əgər ağrı hissini dərimizdə olan reseptorlar qəbul edirdi və beyni aparırsa, biz bu ağrını hiss edirdiksə, fasiyyət oynaqlarda olan ağrı hissini də həmin oynaq ətrafında yerləşən, oynaq kapsulunda yerləşən reseptorlar daşıyırlar. Xüsusən burada nəzərə alsaq ki, fasiyyət oynaq ağrılarının səbəblərindən biri də generativ dəyişiklərin birbaşa təsir etsə, ikincisi də həmin o sinavial kapsulada oynağı örtən pərdədə olan gərginliyin yaranmasıdır. Və bu sinavial kapsullar adətən hissi sinir ucları ilə çox zəngin olurlar. Və bu sinir ucularının gəldiyi yola biz radiofrekans vasitəsilə daxil oluruq və həmin sinir ucularının burada ləğvi prosesi gedir. Adətən bu ləğv prosesi təxminən 70-80 dərəcə temperaturda radiofrekans dalğalarının verilməsi ilə meydana çıxır. Radiofrekans dalğaları dedikdə nəyi nəzərdə tutur? Bu nədir? Hansı metoddur? Xalq arasında bu metodika haqqında məlumatın biraz azlığı vardır. Bu barədə istədim qısaca deyəm. Radiofrekans dalğaları adətən orqanizmə verildikdə toxumalarda ionların xüsusi bir hərəkətini yaradır ki, bu hərəkət nəticəsində də
həmin regionda idarə olunan bir istilik yaranır. İdarə olunan istilik deməkdə məqsədimiz nədir? Məhz sinir uclarına təsir idarə olunan temperaturda olması çox vacibdir ki, biz məhz sensor sinirləri, ağrını daşıyan sinirləri ləğv eləyək və hərəkətə cavab verən sinirlərə ziyan vurmayaq. Və bu günləri bizim istifadə elədiyimiz, Ankarada istifadə elədiyimiz cihazlar da yüksək səviyyəli modern cihazlar olub, yüksək həssaslıqla və peşəkarlıqla bu işləri yerinə yetirməyə imkan verir. Qeyd etmək istərdim ki, radiofrekansla aparılan prosedurlar həm ultrasəs kontrolunda aparıla bilər, həm fluoroskop kontrolunda aparıla bilər. Ən yaxşı metodikalar isə təbii ki, bu iki üsulun da bir yerdə sintez olunaraq double kontrolla aparılan prosedurlardır. Çünki fluoroskop əgər bizə sümük orientirlərini, sinir orientirlərini verirsə, ultrasəs də bu işi mümkün qədər təhlükəsiz şəkildə damarları, digər yumşaq toxumaları, vacib olan deməli komponentləri qoruyaraq bu işi həyata keçirməyə imkan verir. Radiofrekans prosesi necə aparılır? Bu haqda qısaca məlumat verim. Əvvəla biz xəstənin bel ağrılarını təsbit etdikdən sonra maqnit rezonans müayinəsi ilə bu təsdiqləndikdən sonra diaqnostik blokdan sonra artıq radiofrekans proseduru qərarını veririk. Bu prosedur nəzərinizə çatdırmaq istəyərdim ki, tamamilə ağrısız aparılır. İlkin giriş olaraq kiçik bir iğnədən istifadə olunur, keyidici olaraq. Bundan sonra xəstə heç bir narkoz almır, xəstə oyaq qalır. Qeyd etməliyəm ki, xəstənin oyaq qalması bu proseduralarda vacib şərtdir. Çünki prosedurun gedişində pasientlə aparılan təmas onun hansı hissiyatı keçirdiyi müalicənin qiymətləndirməsi üçün çox vacib şərtlərdən biridir. Xəstənin müalicəsində heç bir kəsik prosesi yoxdur. Xəstə bundan sonra yataq rejimində olmur. Demək olar ki, bir saat, saat yarım palatada həkim müşahidədə olduqdan sonra həmin gün evə yazılır və sabahsı gündən artıq pasient normal iş şəraitinə, normal həyat şəraitinə dönə bilir. Xroniki ağrıların müalicəsində radiofrekans müalicəsi ümumiyyətlə dünya tibbində, ağrı tibbində xüsusi bir inqilabi dəyişiklik yaratmışdır və qeyd etmək istərdim ki, uzun müddət bu ağrılardan çəkən insanlar radiofrekans müalicəsi ilə əgər müalicə olunarsa, bu müalicə üsulu üçün müraciət edərlərsə, onlar bu xroniki ağrılardan azad olarlar uzun müddətə və normal həyat şəraitinə dönərlər. Bu da təbii ki, həm həyat keyfiyyətinin artması, gündəlik həyatdan alınan zövqün yüksəlməsi, həm də işin, peşəkarlığın yüksəlməsi deməkdir. Və beləliklə, radiofrekans müalicəsi bizim həyatımızı ağrısız yaşamağımıza kömək edən ən müasir üsullardan biridir və Ankara klinikasında bu üsulu artıq xeyli müddətdir ki, biz uğurla davam edirik. Əgər bel ağrılarınız varsa və bu ağrılar sizi davamlı narahat edirsə, mən sizə radiofrekans müalicəsindən faydalanmağı tövsiyə edirəm. 2009-cu ildən fəaliyyət göstərən Ankara Klinik insan sağlamlığını əsas tutaraq tibbin ən son nailiyyətlərini tətbiq etməklə keyfiyyətli, etibarlı və daha uyğun qiymətlərlə xidmət göstərməyə məqsəd daşıyır. Terapiya, pediatriya, ginekologiya, urologiya, oftalmologiya, otolaringologiya, kardiologiya, nevrologiya, dermatologiya, endokrinologiya, vertebriologiya, stomatologiya, radiologiya, fizioterapiya, cərrahiyyə şöbələri və ağrı mərkəzi klinikanın əsasını təşkil edir. Klinikada mütəmadi olaraq münasib qiymətlərlə müxtəlif orqanların check-up proqramları və müayinəsi aparılır. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, İnvaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin. Ağrısız həyat seçin. Hörmətli tamaşaçılar, verilişimizin növbəti buraxılışı da beləcə sona çatdı. Bugün biz sizə bir-birinə əks olan iki mövzudan danışdıq. Gözəllik və ağrılardan. Mən sizə ancaq həkim kimi bunu arzu edə bilərəm ki, həmişə gözəl olun,
amma heç vaxt ağrımayın. Sağ olun, sağlıqla qalın.